Ermənilər həmişə belə düşünüb ki, onların bütün bəlalarının arxasında Rusiya hökuməti dayanır. 20-ci əsrin əvvəlində erməni keşişləri müraciətlərində deyirdilər: Ruslar bizim kilsələrimizi və mülklərimizi əlimizdən almaq istəyir. Lənət olsun o kəsə ki, öz Ermənistanını müdafiə etməyəcək və o saat gələcək ki, bizim öz çarlığımız olacaq. Erməni kilsəsinin xeyir duası ilə terror başladı. Pravoslav kilsəsinin keşişləri, yüzlərlə dinc insan daşnaqların tələblərinə riayət etmədiyinə görə qətlə yetirildilər. Hınçak erməni terror təşkilatının üzvləri Tiflisdə Qafqazın baş rəisi general adyutant Qalitsini və onun həyat yoldaşını öldürmək istəyirdi. Ağır yaralar alan knyaz sağ qaldı. Basqın edənlərin üçü də öldürüldü. Siyasi qətillər 1904-1905-ci illərdə də davam etdi. General Əlixanov, Yelizavetpolun vitse-qubernatoru Andreyev, Bakı qubernatoru Nakaşidze və 20-dən çox digər məmur erməni terrorunun qurbanı oldular. O zaman rus məmurları arasında aparılan məxfi yazışmalardan birində deyilir: Məxfi, 15 mart 1903-cü il, Tiflis şəhəri. Erməni arximandriti Agavelyantsın təhlükəli fəaliyyəti haqqında. Arximandritin ianə yığanları, müqəddəs davaya az kömək edənləri və ya bundan imtina edənləri aşağıdakı üsulla vahimə içində saxlayırlar. Əvvəlcə hədə qorxu ilə dolu xəbərdarlıq göndərilir ki, ianə etmək vacibdir. Əks təqdirdə pis olacaq. Daşnaqüstünün anti-Azərbaycan taktikasına bu partiyanın sənədləri də dəlalət edir. Bunlardan birində deyilir: Hökumətlə müharibəni rahatlıq üçün Tiflisə və ya Lap Peterburqa da köçürə bilərik. Tatarlarla müharibəni isə başqa yerə köçürmək olmaz. Təqvim 6 fevral 1905-ci ili göstərirdi. Bu, 1905-1906-cı il erməni-müsəlman müharibəsinin başlanğıc tarixi idi. Bakı polismeysterinin məlumatına görə 6-9 fevral qanlı hadisələrində Bakıda 232 nəfər öldürülmüşdü. İxtişaşlar Balaxanı, Ramana və Sabunçu neft mədənlərinə yayılmışdı. Orada 37 nəfər qətlə yetirilmiş, 33 nəfər yaralanmışdı. Həmin hadisələrin canlı şahidi, görkəmli dramaturq Məmməd Səid Ordubadi yazır: Bütün Qafqaza burdan atəş açıldı. Erməni silahlı dəstələri Naxçıvan, İrəvan, Təbriz, Cəbrayıl, Cavanşir, Şuşa, Gəncə, Qazaxda qırğınlar törətdilər. Ordubadinin qanlı illər əsərindən. Bu müharibədə ermənilərin şan şöhrətinə ziyan vuran bir iş vardırsa, o da müharibə vaxtında südəmər körpələri, qoca qarıları öldürmək idi. Ancaq ermənilər əməllərinə görə cavabsız qalmadı. Məsələn, Daşnaq dəstələri Cəbrayıl qəzasında bir neçə kəndi işğal edərək yandırmışdı. Lakin qəzanın Qacar kəndi yaxınlığında bütün ətraf kəndlərin igidləri birləşərək onlara diz çökdürmüşdülər. Ordubadi yazır: Qacar müharibəsində müsəlmanlara can tələfatı 12 nəfərdir. Ermənilərdən 150 nəfər hərb meydanında qətl olunmuş, 200-ə qədəri yaralanmışdı. Hətta bəzi ermənilərin sözünə görə ermənidən tələfat 253 nəfərə yaxın idi. 1905-1906-cı illərdə ermənilər Şuşada 2 dəfə qırğınlar törətdilər. Birinci Şuşa qırğınları 5 gün davam etmişdirsə, bunun yalnız birinci günündə üstünlük ermənilər tərəfdə olmuşdu. Qalanın igidləri tez özlərini cəm edərək ermənilərə tutarlı zərbələr endirdilər. Nəticədə vəziyyətlərinin ağır olduğunu görən ermənilər öz keşişlərini, həmçinin rus məmurlarını irəli salaraq azərbaycanlılardan üzr istədilər. Bununla da birinci Şuşa qırğını başa çatdı. Ancaq onlar sakitləşmirdilər. 1906-cı ilin iyul ayında Şuşa qəzası ikinci dəfə ermənilərin xəyanəti ilə üz-üzə qaldı. Həmin dövrdə qəzada general-qubernator vəzifəsini
Qalaşapov tuturdu. Qalaşapov yalnız zahirən təvazükar və sadə idi. Əslində o tamahkar, müftəxor idi. Ermənilər bunu bilirdi və bu məqamdan istifadə edərək qubernatoru azərbaycanlıların üstünə qaldırmağa çalışırdılar. Hər gecə təşkil olunan kef məclisləri, 2-3 xoş surət erməni övrəti, bir az da pul Qalaşapova lazımi təsir göstərdi. 5 gün ermənilər hücum gözləməyən əli silahsız azərbaycanlıları qanına qəltan etdi. Hadisələrin canlı şahidi Mir Möhsün Nəvvab yazır. Döyüşlərin 5-ci günündə azərbaycanlıların üzərinə qəti hücum başlandı. Onda 70 yaşlı qocalardan başlamış 7 yaşlı oğlan uşaqlarına qədər bütün azərbaycanlılar əllərinə silah alıb hücuma keçdi. Ermənilər və qazaqlar bu hücuma, başlarını yağış kimi yağan güllələrə dözməyərək qaçmağa başladılar. Xan kəndində olan rusların sözlərinə görə şəhərdən 400-ə qədər erməni ölüləri arabalarda xaricə daşınırdı. Şəhərdə gizlədilmiş erməni ölüsünün sayı məlum olmadı. Qisasdan qorxan Qalaşapov Tiflisə qaçır. Ümumiyyətlə 1905-ci ilin fevralından 1906-cı ilin payızına qədər erməni-azərbaycanlı müharibələri nəticəsində 10 min nəfərdən çox adam öldürüldü, 7 şəhərin və 252 kəndin əhalisinə ziyan vuruldu. Qanlı hadisələr başlanandan sonra Qafqazda canişin təsisatı bərpa edildi. Canişin vəzifəsini Qraf Varançov Başqov icra edirdi. O, gələn kimi köhnə ənənələri canlandırmaq üçün fəal işə başladı. Həmin ənənəyə görə ermənilərlə dostluq Rusiyanın Cənubi Qafqazda hakimiyyətinin əsasını təşkil edirdi. Varançov Daşkov ermənilərə onların kilsələrini də kilsə məktəblərində qaytardı. Erməni terrorçularının qanlı aksiyaları nəticəsini verdi. 1906-cı il fevralın 20-sində müharibənin qızğın çağında Tiflis şəhərində Qafqaz canişini Qraf Varançov Daşkovun təşəbbüsü ilə azərbaycanlı və erməni nümayəndələrinin görüşü təşkil olunmuşdu. Məqsəd ermənilərlə azərbaycanlılar arasında sülhə nail olmaq idi. Bu görüşdən sonra baş verən hadisələr Azərbaycanın istiqlal uğrunda mübarizəsi tarixinə qızıl hərflər də yazılacaq. Bu, tarixin artıq yeni səhifəsidir. Bu səhifənin adı Difaidir. Tiflis, 1906-cı il, 28 fevral. Qafqaz canişini Qraf Varançov Daşkovun iqamətgahında 6-cı gündür ki, gərgin danışıqlar davam edir. Sükutu Azərbaycan nümayəndə heyətinin rəhbəri Əhməd bəy Ağayev pozur. Bir dəstə adam neçə ildir ki, Qafqaz cəmatını qorxu altında saxlayır. Heç kəsə imkan vermirlər ki, öz işlərini, öz fikirlərini izhar etsinlər. Cəmatın işinə müdaxilə etmək istəyənlər isə qorxu altındadırlar. Belə dolanmaq olmaz. Qulluqçuların çoxu erməni terror dəstəsinin qabağında alçaqcasına boynunu əyib, hər cür zülüm və cəfə etməkdədirlər. Biz heç kimin barəsində şeytançılıq etmirik. Ancaq Qafqazda olan mənsəb sahibləri və hakimiyyər erməni terrorundan qorxub ədalətli iş görmürlər. Bu qurultayda belə bir vəziyyət yaranmışdı ki, Azərbaycan tərəfi bütün bu baş vermiş hadisələrdə, yəni erməni-Azərbaycan qırğınlarında ilk növbədə Daşnaq Sütun Partiyasını ittiham edirdi. Çünki